Navimax sevdikləriniz daim yanınızda. Beynəlxalq təcrübədə polislər yol nəqliyyat vasitələrini izləmək üçün dronlardan istifadə edir. Bəs bunun Azərbaycanda tətbiqinin nə kimi faydaları olardı? Radar və kamera quraşdırılmayan yollar demək olar ki, nəzarətsiz qalır. Belə yollarda bəzi sürücülər yol hərəkəti qaydalarına əməl etmir. Beynəlxalq təcrübədə son vaxtlar avtomobil və digər nəqliyyat vasitələrinin hərəkətinin izlənilməsi üçün dronlardan istifadə edilir. Dronlar 2 km məsafədən sürət ölçə, hətta sürücünün kəmər taxıb taxmadığını, telefonla danışdığını da qeyd ala bilir. Bu da həm yol polislərinin işini rahatlaşdırır, həm də sürücüləri qaydalara əməl etməyi sövq edir. Çünki bəzi sürücülər yol polisini, radar və nəzarət kameralarının yoxluğunu fürsət bilərək qaydaları pozurlar və qayda pozuntusu nəzarətsiz yolda baş verdiyi üçün həmin sürücü məsuliyyətdən yayınır. Bəs bu yenilik Azərbaycanda tətbiq oluna bilərmi? Bu barədə Avtosferaz açıqlamasında deputat Fazil Mustafa bildirib ki, nəqliyyat vasitələrinin hərəkətinin izlənməsi üçün bütün vasitələrdən istifadə oluna bilər. Nəqliyyat vasitələrinin hərəkətinin izlənməsi üçün təbii ki, bütün vasitələrdən istifadə oluna bilər, necə ki olunur da. Beynəlxalq təcrübənin də Azərbaycanda tətbiqi elə bir çətin məsələ deyil. Və sadəcə bu məsələdə həm də bu təhlükəsizlik baxımından faydalıdır. Ona görə ki, hansısa bir nəqliyyat vasitəsinin ya polis maşınının sürətlə nə isə cinayətkarı yaxud da hansısa bir prosesdə şübhəli sayılan demək, avtomobilləri izləməsinin müəyyən fəsadları da ortaya çıxa bilir. Yol qəzası və başqa risklər daha çox artmağa başlayır. Bu texnologiyadan əlbəttə istifadə eləməlidir. Bu tıxacda da bu vacibdir. Çünki bir çox yerlərdə deyək ki, tıxac o səviyyədə olur ki, hansısa bir yol hərəkətinə nəzarət edən avtomobillər ora gəlib yetişə bilmirlər. Yəni yolun açılması və başqa məsələlər. Hansısa formada bunun idarə olunmasına ehtiyac yaranır və bunu da etmək lazım. Məsələ ilə bağlı Avtosferaz açıqlama verən nəqliyyat eksperti Elməddin Muradlı bildirib ki, dünyanın bir çox ölkələrində yol hərəkətinin təhlükəsizliyinə tam nəzarət etmək üçün dronlardan istifadə olunur. Dünyanın bir çox ölkələrində yol hərəkəti təhlükəsizliyinə tam nəzarət etmək üçün dronlardan istifadə olunur və dronların tətbiq olunduğu ərazilər əsasən kameraların, radarların quraşdıra bilməsi çətin olan və yaxud da orada onların tətbiqi çətin olan relyef şəraiti və yaxud da dağlıq ərazilər, müxtəlif belə deyək, problemlər olan nöqtələr olur ki, burada artıq dronlar vasitəsilə hərəkətə tam nəzarət etmək mümkün olur. Dronlar vasitəsilə sürücülərin sürət həddini aşması qeydə alınır əsasən, xüsusi olaraq təhlükəsizlik kəmərindən istifadə etməyənlər və yaxud da mobil telefonla danışanlar, ötmə manevr qaydalarını pozanlar bu vasitə ilə aşkarlanır. Artıq Rusiyada, Avropanın bir çox ölkələrində bunlardan istifadə olunur və çox səmərəli effekti də var. Azərbaycanda da yol hərəkəti qaydalarını pozanların və nəqliyyat hadisələrinin sayı artdıqca belə texnologiyaların tətbiqinə ehtiyac yarandığını bildirən ekspert qeyd edir ki, dronlar yol hərəkəti qaydalarını pozanlara qarşı istifadə olunmalıdır. Düşünürəm ki, Azərbaycanda da yol hərəkəti qaydalarını pozanların sayı artdıqca və yol nəqliyyat hadisələrinin sayı artdıqca bu cür texnologiyaların tətbiqinə artıq ehtiyac yaranıb və bu ehtiyacı qarşılamaq üçün Azərbaycanda da dronlardan yol hərəkəti qaydalarına əməl etməyən sürücülərə qarşı istifadə olunmalıdır və bildiyimiz kimi Azərbaycanda da dronlar istifadə olunur, həm də istehsal olunur. Bunu yol hərəkət təhlükəsizliyi ilə bağlı bir texnoloji vasitəyə də çevirmək mümkündür. Radar və kamera olmayan yerlərdə, polis olmayan yerlərdə sürücülərimizin nə oyunlar çıxartdığını biz görürük. Xüsusi olaraq qeyd etmək istəyərdim, nizam-intizamlı sürücülərin avtomobilində quraşdırılmış video registratorlar vasitəsilə qeydə alınan görüntülərə biz baxırıq və belə görünür ki, artıq dronlar vasitəsilə yol hərəkəti təhlükəsizliyinə nəzarət etməyə ehtiyac yaranıb.
Güman edirik ki, belə innovativ texnologiyalar tezliklə ölkəmizdə tətbiq olunar. Artıq yol hərəkəti qaydalarına hamı bir nəfər kimi əməl edər. Hətta piyadalar da o piyada zolağını çıxanda eləyəndə də baxmırlar, eləmirlər. Avtomobillər artıq dərəcədə, lap pis. Baxmırlar, eləmirlər. Elə bax, burada da avtomobil zolağı, yol zolağı var burada, piyadalar üçün zolağı var. Şixfor da qoyublar. Amma lazımı düzgün qədər heç bir fikir vermir yaxşı. Əlbəttə ona görə dronlarla çox gözəl olardı, yaxşı olardı dron sistemi. Olur ki, hadisələr olur. Qıraqdan bir nəfər çıxır, heç sürücünün tanışıdır, ya piyadanın tanışıdır, yalan məlumatlar yazır, yalan məlumatlar verir polisə. Amma dronla olanda hər şey şahidi sübut olacaq. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünya.